Muratovuzun insan həyatı üçün təhlükə yaradan küçələrindən biri olan Şah İsmayıl Xətai küçəsidir. Bu küçədə qadrlardan göründüyümüz kimi piyada səkiləri dağılıb və zəbt olunub. Belə səbəblərdən sakinlər məcbur olaraq avtomobillərin hərəkət etdikləri yolu ilə gedib gəlirlər ki, bu da onların həyatı üçün təhlükəlidir, xüsusilə də uşaqların. Biz hal-hazırda Tovuz şəhər Şah İsmayıl Xətai küçəsindəyik. Şah İsmayıl Xətai küçəsində piyada səkisinin olmaması səbəbindən sakinlər məcbur olaraq, yəni avtomobillərin hərəkət etdiyi yolla hərəkət edirlər ki, bu da sakinlər üçün birbaş təhlükə mənbəyi yaradır. Yerli sakinlər piyada səkinin olmaması səbəbindən avtomobil yolu ilə hərəkət etdiklərini bildirib. Avtomobil sürücüləri isə piyadaların avtomobil yolu ilə hərəkət edilməsini pisləyib və bu cür halların qəzaya səbəb olmasını bildiriblər. Baxın da bu zövürlükdür. Bir o səkiyə baxan var mı ki, bir gedə, cəmaat gedə, telə təmiz bu maşın gedən yerdir. O səkilərə baxın, oraya durumu gedirəsə deyil. Vətəndaşlar məcbur olsa ki, olmadı ki, yoldan gedir. Bu təhlükə yaradır. Əlbəttə yaradır. Əlbəttə yaradır. Yaradır. Yolda piyada maşınlar var deyə biz qıraqdan getməliyik. Maşınlar qorxuluq, bizi vura bilərlər. Və piyada səkisində niyə getmirsiniz? Piyada səkisindən getmirik. Burada səki yoxdur burada. Bu yolun mərkəzindən gəlirsiniz. Bu təhlükəli deyil ki? Təhlükəlidir, təhlükəlidir. Niyə yolun mərkəzindən gəlirsiniz? Səki yoxdur sonuç. Səki olsa səki ilə gələrdir. Yolun mərkəzindən gəlmək təhlükəlidir, yəni avtomobil vura bilər. Bəli, hər an vura bilər. Yəni ki, sürətlə keçir. Baxsan ki, səki yoxdur da yəni. Bu küçə həmçinin Tovuzlar arasında Vaykamat küçəsi kimi tanınır. Baxımsız qalan bu küçədə sakinləri dinlədik. Piyada səkisində olan acınacaqlı vəziyyətin kadrlarını sizə təqdim edirik. Bəs nə üçün aidiyyatı qurumlar bu vəziyyətə göz yumur sualına cavab tapmaq üçün isə üz tutduq Tovuz rayon icra hakimiyyətinə. Çox təəssüflər olsun ki, mövcud məsələ ilə bağlı icra hakimiyyətində aidiyyatı qurumlara məlumat versək də icra hakimiyyətindən məsələyə münasibət bildirilmədi. Məsələ ilə bağlı gördüyünüz kimi Tovuz rayon icra hakimiyyətinə müraciət etdik. Tovuz rayon icra hakimiyyətində aidiyyatı qurumlar isə bu məsələyə münasibət bildirməkdən imtina etdilər. Kuraman Aydın qızı Kamran Əskiparalı bugün informasiya proqramı üçün.